Herkesi salamlayıram. Değerli sahipkarlar, değerli tələbələr, valideynlər, atalar, analar. Hakikaten Amerika'da Azerbaycan devletinin çok ciddi bir uğuru oldu. Birleşmiş Milletler Konferansı ile beraber. Orada görüşler, təbliğlər, Azerbaycan'ın öne çıkması, Azerbaycan'ın olan təqdirlər təqdirə şayan idi. Bu istiqamətdə bizim gençləri, bizim tələbələri, nazirlərin, prezidentlərin olduğu və çıxış elədiyi yerlərə götürən bir yer var və bir insan var. MUN programı bəzən xaricə gedə bilməyənlər üçün Azərbaycanda da həyata keçir. Bu bacarığı öyrədə bilmək üçün ingilis dilində tərcih edəcəyiniz yer Şeyn Akademi və Jalə xanımdır. Sakit müəllim, təqdimatınız üçün. Sakit müəllimi izləyən bütün sahibkar dostları və eyni zamanda onun auditoriyasına müraciət edirəm. Bilirsiniz ki, biz Şen Akademi olaraq dünyanın ən böyük debat yarışı olan Change the World layihəsinin Azərbaycanda və Qafqazda ölkə təmsilçisiyik və artıq illərdir ki, mübarizə aparırdıq ki, bu layihəni Azərbaycana gətirək. Bəzən maddi bariyerlər və yaxud da uşaqlarımızın dərs cədvəli imkan vermir ki, onlar bu layihəni qlobalda faydalana bilsinlər və biz bu məqsədlə bu layihəni Bakıya gətirmək üçün mübarizə apardıq və hədəfimizə çatdıq. Oktyabr ayının 11-i və 12-si Bakı Gənclər Mərkəzində Change the World layihəsi ilə birgə olaraq Şen MUN layihəsini həyata keçirəcəyik. Layihə 2 gün davam edəcək və bu layihədə iştirak edən, gələcəyin diplomatı olan gənclərimizə Şen Akademi və eyni zamanda Change the World tərəfindən xüsusi qrantlar veriləcək və qalib olan hər bir tələbə növbəti layihələrdə, dünyadakı olan qlobal layihələrdə iştirak etmək üçün 500 evro qrant qazanacaq, beynəlxalq sertifikat əldə edəcək və eyni zamanda BMT-nin həyata keçirdiyi ödənişli və ödənişsiz təcrübə proqramları və qrant layihələrindən yararlanacaq. Bu imkanı Azərbaycanda, Bakımızda sizin övladlarınız üçün yaratmışıq və qeydiyyatdan keçsin. Demək olar ki, son yerlərimiz qalıb. Bu beynəlxalq təcrübəni, bu fərqli təcrübəni övladınıza yaşadın. Hal-hazırda ölkəmiz BMT-nin baş ofisində dövlətimiz bizi təmsil edir və biz bu gəncləri hazırlayan mərkəzik. Bizə güvənin. Bəlkə də bu gün sosial mediada bir çox MUN-lər görə bilərsiniz, amma biz ölkəmizdə tək və dünyada yeganə akreditə olunmuş Change the World layihəsi ilə birgə müştərək fəaliyyət göstəririk. Bizə bunun tarixi və Change the World-ün dünyada həyata keçirdiyi layihələr ən böyük sübutudur və bu layihəyə qeydiyyatdan keçməyə tələsin.